ATV Aktualın studiyasından salamlayıram sizi. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Studiyada aparıcınız mənəm Tural Əzimov. Günün aktual mövzuları ATV Aktualda ətraflı müzakirə edilir. Pandemiyanın mənfi təsirləri ilə əlaqədar işsiz kimi qeydiyyata alınan şəxslərə aprel-may aylarında hər ay üçün yaşayış minimumu həcmində, yəni 190 manat bir dəfəlik ödəmə verilir və bizə edilən müraciətlərdən görürük ki, hələ də bu məsələ ilə bağlı əhalidə müəyyən suallar var. Bugün ATV Aktualda məhz sizi maraqlandıran suallara aydınlıq gətirəcəyik. Bu məqsədlə studiyamıza Dövlət Məşğulluq Xidmətinin rəis mavini Cəmaləddin Quliyevi dəvət etmişik. Cəmaləddin müəllim, xoş gəlmisiniz. Xoş gördüm. Cəmaləddin müəllim, söhbətimizə gəlin, ən son məlumatı tamaşaçılarımızın diqqətinə çatdırmaqla başlayaq. Bu vaxta qədər nə qədər bir dəfəlik ödəmə artıq ödənilib? Siz çox düzgün qeyd elədiniz. Pandemiya dövründə, yəni xüsusi karantin rejimində əhalinin sosial müdafiəsinin təmin olunması məqsədi ilə əhaliyə yaşayış minimumu həcmində 190 manat bir dəfəli ödəmə verilməsinə başlanıldı. Hal-hazıra kimi 400 min şəxsə artıq ödəmə verilib, təyinat verilib və bu şəxslər bank vasitəsilə, poçt vasitəsilə həmin ödəmələri götürə bilərlər. Bundan sonra 200 min nəfərin təyin olunması ilə bağlı, ödəmənin təmin olunması ilə bağlı işlər aparılır, araşdırmalar aparılır, emal olunur bizə daxil olan məlumatlar və bundan sonra da onların verilməsinə başlanacaqdır. Cəmaləddin müəllim, biz dedik ki, tamaşaçılarımızın çox saylı sualları var. Bizim WhatsApp nömrəmizə yazırlar və görürük ki, həqiqətən də biraz onlara qaranlıq qalan məqamlar çoxdur. Məsələn, müraciət ediblər onlayn qaydada. Sadəcə olaraq uzun hardasa bir 10 gündən artıq müddət keçməsinə baxmayaraq onlara cavab verilməyib. Bunun bir səbəbi var mı? Sizin bildiyiniz kimi bizim məşğulluq alt sistemi sistem olaraq Əmək və Əhalinin Sosial Nazirliyinin mərkəzləşmiş elektron informasiya sisteminin tərkibi hissəsidir. Alt sistem digər qurumların sistemlərinə inteqrasiya olunub. Bu və digər vətəndaşların müraciəti zamanı həmin alt sistem vasitəsilə digər qurumların alt sistemlərinə müraciət olunur və burada vətəndaşın bu və digər məlumatları yoxlanılır. Həmin məlumatlar emal prosesində ola bilir. Ona görə bu və digər səbəbdən gecikmələr ola bilir. Aha, konkret olaraq harasa müraciət eləməlidirlər, belə başa düşdüm, yoxsa? Xeyr, bizə müraciət etdikdən sonra məşğulluq alt sistemi vasitəsilə həmin vətəndaşlar barədə məlumatlar digər sistemlərdən, məsələn, Daxili İşlər Naziri, İqtisadiyyat Naziri və digər qurumlarla onların inteqrasiyası var deyə həmin inteqrasiya olunmuş sistemlər vasitəsilə vətəndaş haqqında məlumatlar yoxlanılır, emal olunur. Yəni, keçdir cavab veriləcək. Bəli, keçdir cavab cavabsız qalmayacaq, heç kimi müraciət edir. Bir də belə hallar var. SMS gəlib ki, sizə bir dəfəlik ödəmə təyin olundu 190 manat məbləğində və SMS-də qeyd olunur ki, siz gedib Azərpoçtdan həmin o vəsaiti əldə edə bilərsiniz. Amma gedir Azərpoçta və buna bildirirlər ki, sizin adınız əlilli sistemdə yoxdur. Belə hallarda vətəndaş nə etməlidir? Bu da texniki məsələlər ola bilər. Yəni, bizim tərəfdən ona göndərilmiş SMS poçt və digər qurumlara, yəni banklara göndərilir. Burada da sistemdir, burada da emal prosesindədir. Yəni, o vətəndaşların məlumatları həmin müəssisələrə hələ ki daxil olmaq bu səbəbdən ola bilir. Aha, belə halda nə etməlidir vətəndaş? Belə halda vətəndaş gözləsin, mütləq şəkildə ona məlumat veriləcək. Neçə gün müddət keçəndən sonra yenidən müraciət eləsin, məsələn, Azərpoçta? Azərpoçta, Azərpoçt vasitəsilə həmin vətəndaş onlayn qaydada öz FIN nömrəsini daxil etməklə həmin vətəndaş özünü yoxlaya bilər. Yəni, öz FIN nömrəsini daxil etməklə Azərpoçta məlumat daxil olub-olmaması barədə məlumatı yoxlaya bilər. Aha, yəni Cəmaləddin müəllim, nə üçün bunu deyirik? Burada vətəndaş biraz çaşqın qalır. Azərpoçt nisbi götürürük biz, banka da müraciət edən var. Yəni, hardan götürməli olduğu SMS-də qeyd olunur. Və bu pulu götürəndə buna deyilir ki, tutaq ki, sizin adınız sistemdə yoxdur. Bu nə qədər müddət keçsin ki, vətəndaş yenidən bir də yoxlasın, yoxsa həmin günü yoxlaya bilərmi? Bu mütəmadi olaraq yoxlaya bilər, bəli. 3-4 gün fasiləyindən yoxlasa, yaxşı olar. Bir də Cəmaləddin müəllim, pay torpağı məsələsi var. Vətəndaşlar müraciət edir ki, pay torpağım var,
istifadə etməmişəm və yaxud da istifadə etsəm də biraz uzun müddət vaxt lazımdır ki, oradan nəsə götürə bilsin və yaxud da təbiət imkan vermir ki, ona həmin oradan nəsə gəlir əldə etsin. Belə hallarda vətəndaşlar o bir dəfəlik ödəməni ala bilirmi? Xeyr, məlumat üçün bildirim ki, məşğul haqqında Azərbaycan Respublikası qanunun 4-cü maddəsinə uyğun olaraq məşğul şəxslər sırasında məşğul haqqında qanunun 4.1.3-cü maddəsində pay torpağı olan vətəndaşlar məşğul hesab olunurlar. Yəni bu səbəbdən də bizim bildiyiniz kimi aqrar sahədə aparılan siyasət ondan ibarətdir ki, vətəndaşlar öz pay torpaqlarını əksinlər, becərsinlər. Onlara dövlət tərəfindən bütün vergi güzəştləri edilib, torpaq və əmlak vergisi istisna olunub, bütün vergilər güzəşt edilib və həmin vətəndaşlar həmin torpaqdan istifadə edərək öz gəlirlərini əldə edə bilər. Yəni, belə hallarda heç bir istisna hal nəzərdə tutulmur. Heç bir istisna yoxdur, çünki həmin vətəndaş məşğul hesab olunur. Yəni, məşğul hesab edildikdə də işsiz kimi qeydiyyata alına bilmir. Bu səbəbdən də 190 manat işsizlərə şamil olduğu üçün həmin vətəndaşlara imtina gedir. Müraciətlərdən biri belə idi ki, atasının adına rayonda pay torpağı var, özü Bakıda yaşayır, işsizdir və o atasının adına olduğu üçün pay torpağı bu ödəməlik, bir dəfəlik ödəmədən məhrum olur, yoxsa özü ala bilirmi? Xeyr, atasının adınadırsa, öz adına yəni pay torpağı yoxdursa, o bir dəfəlik ödəmədən yararlana bilər. Vöyənlə bağlı da bizə müraciətləri var. Yəni, deyirlər ki, soruş vətəndaşları maraqlıdır ki, vöyən tutaq ki, varımdır və onu mən dondurmuşam, müvəqqəti olaraq donduranlar var. Faktiki olaraq, yəni, hal-hazırda fəaliyyət göstərmədiklərinə görə. Bu necə tənzimlənir? Vöyənlə bağlı bildirmək istəyirəm, yenə də məşğul haqqında qanun 4-cü maddəsinə uyğun olaraq, aktiv vöyən olan vətəndaşlar məşğul şəxs sayılırlar. Bu halda onlara 190 manat bir dəfəlik ödəmə təyinatı aparılmır, çünki onlar məşğuldurlar. Digər tərəfdən, əgər vöyənləri dayandırılıbsa, bu halda müraciət edə bilərlər. Mən buradan qeyd etmək istəyirəm ki, vöyənin ləğv olunmasına ehtiyac yoxdur. Sadəcə vöyənin dayandırılması kifayətdir ki, həmin vətəndaş işsiz kimi qeydiyyatə alınması üçün müraciət etsin. Bir müraciətimiz də var, analıq məzuniyyətində olduğunu yazır və deyir ki, mən bu bir dəfəli ödəməni ala bilərəmmi? Burada deməli, əvvəldən bizim 190 manat bir dəfə ödəmənin mahiyyəti ondan ibarət idi ki, əgər ailəyə heç bir gəlir daxil olmursa, dövlətdən heç bir yardım almırsa, o vətəndaşların məhz şamil olsun bir dəfəli ödəmə. Yəni, ailənin heç bir gəlir yoxdursa, o halda 190 manat bir dəfə ödəmə ora təyin olunur. Amma əgər vətəndaşın bu və ya digər mənbədən gəliri varsa, dövlətdən hər hansı bir gəlir mənbəyi varsa, bu vətəndaşlara bir dəfə ödəmə təyinatı aparılmır. Cəmalət müəllim, belə bir hallar da var. Qeydiyyatda olduğu ünvan başqadır, faktiki yaşadığı ünvan başqadır. Məsələn, tutaq ki, rayonda qeydiyyatdadır, amma paytaxtda yaşayır, paytaxtda işləyir, günamuz işləyirdi, faktiki olaraq işsizdir və bir dəfəli ödəmə alması üçün onlayn müraciət eləyib. Buna əgər bir dəfəli ödəmə təyin olunarsa, bu qeydiyyatda olduğu yerdən almalıdır, yoxsa faktiki yaşadığı yerdən ala bilərmi və hansı hallarda? Biz prosedurun əvvəldən sadələşdirməsinin üçün, yəni vətəndaşlara əl çatanlığı üçün bütün addımları atdıq və bizə müraciət edən vətəndaşların daha sadə müraciəti üçün hər bir şərait yaratdıq. Yəni, hər bir vətəndaş istənilən yerdən qeydiyyatına asılı olmayaraq müraciət edir, amma yaşadığı yerdə, məsələn, Bakıda yaşayırsa, Tovuz rayonundansa, Bakıda yaşayırsa, yaşadığı ünvanın qeydiyyatı, müvəqqəti qeydiyyatı orada qeyd etməlidir. Müvəqqəti yaşayış yerini qeyd etdikdən sonra vətəndaş həmin olduğu yer üzrə təyinatı ala bilər. Qeydiyyatdan harada keçməlidir o, yəni müvəqqəti qeydiyyat? Məsələn, Bakıda müraciət edibsə, qeydiyyatı Tovuz rayonundansa, Bakıdakı faktiki yaşayış ünvanını qeyd etməlidir. Bu halda Bakıdan Binəqədi rayonu üzrə ona faktiki yaşayış ünvanı üzrə qeydiyyatı aparılıb və ona bir dəfəli ödəmə həmin ünvana yaxın olan bank poçt vasitəsilə çatdırılacaq. Cəmalət müəllim, müxtəlif belə variantlar var. Müraciətlərdən biz belə başa düşürük. Məsələn, qeyd edir ki, ər-arvad münasibətləri burada götürülür. Yəni, pay torpağı biz toxunduq. Pay torpağı varsa, burada həyat yoldaşı da ona ala bilməz. Çünki faktik olaraq həyat yoldaşı işli kimi, məşğul şəxs kimi qeydiyyata düşür. Ayrılıb, deyir, ayrılıb tutaq ki, ər-arvad ayrılıb, amma faktik olaraq şəxsiyyət vəsiqəsində hələ də evli yazılıb. Belə halda 190 manat bir dəfəlik ödəməni almaq hüququna sahibmi həmin insan? Qeyd edim ki, bizim sistem onu evli kimi görür deyə.
həmin vətəndaşın digər ailənin ər və yaxud da arvadı baxır və o məşğuldursa, yəni bu halda onunla imtina edir. Vaxtında gərək həmin vətəndaş şəxsiyyət vəsiqəsini dəyişərdi. Yəni dəyişmədiyi halda sistem onu evli kimi görür. Bu halda ona, əgər onun yoldaşı, həyat yoldaşı ər arvad məşğuldursa, ona imtina gedir. Aha, burada artıq vətəndaş məsuliyyəti söhbəti yenidən ortaya çıxır. Bir də yaş məhdudiyyəti burada necə götürülür? Məsələn, 16 yaşı var, yetkinlik yaşına çatmış şəxs hesab olunur. Məncə, yəni müraciət dediyə biz bunu səsləndiririk bu sualı. 16 yaşına çatan şəxs məsələn müraciət edə bilirmi? Müraciət edə bilir, amma vətəndaşların təhsil hal-hazırda təhsildədirlərsə, yəni bu halda onlara imtina gedir. Belə ki, təhsildə olan vətəndaşlar bu ödəmədən imtina olunur. Amma o 18 yaşdan yuxarı 65 yaşa kimi, yəni əmək qabiliyyəti yaşından əmək qabiliyyəti yaşında olan əhali müraciət etdikdə onlara işçi statusu verilir və burada həmin vətəndaşlar, qeyd edim ki, qadınlar 61.5 yaş, kişilər 64.5 yaşa qədər, yəni bu işsiz kimi qeydiyyətə alına bilir. Aha. Cəmaləddin müəllim, karantin dövründə yaşayırıq. Hələ də xüsusi karantin rejimi, bəzi yumşalmalar olsa da xüsusi karantin rejimi müddəti davam eləyir. Hələ mayın 4-nə qədər ən azı davam eləyəcək, yəqin ki. Belə bir hallar var, məsələn, faktiki olaraq əmək qabiliyyəti var, işləyir. Yəni iş yeri var, əmək qabiliyyəti var demək, müvəqqəti olaraq xəsarət alıb, hər hansı bir xəsarət alıb və əmək qabiliyyətini müvəqqəti olaraq itirib. Tutaq ki, uzun müddətdə ola bilər belə hallar. Belə insanlar, yəni faktiki sənəddə işli olub, amma əmək qabiliyyətini müvəqqəti bir hansısa bir dövr ərzində itirənlər bu bir dəfəlik ödəmə ilə bağlı müraciət etmək hüququna malikdir. Onlar da, onlar üçün də bir qeyd etdiyim kimi qaydalara uyğun olaraq müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımı, yəni özünü məşğulluğa cəlb olunma, subsidiya alınan, bu kimi kateqoriyadan alan vətəndaşlar, bu halda əgər müavinət alırsa vətəndaş, bu halda 190 manat ödəməyə düşmür. Yəni ona təyinat aparılmayacaqdır artıq. Aha. Belə hal nəzərə alınmır. Belə hal nəzərə alınmır. Çünki əgər dövlətdən qeyd etdiyim kimi, yenə əgər dövlətdən hər hansı bir ödəmə alırsa, hər hansı bir sosial müavinət. Ola bilər ki, əmək haqqı ödənilir, elə bir ola şey. Ola bilər əmək haqqı ödənilir, ola bilər ki, onun üçün aylıq müavinət müəyyən olunub xəsarətə görə. Yəni bu səbəbdən yəni həmin vətəndaşa ödəmə düşmür. Aha. Artıq aprel ayının ödəmələri deyirsiniz ki, 400 min insana artıq ödənişlər həyata keçirilib. May ayında yəqin ki, bu ödənişlər veriləcək. Yəni bir dəfəlik ödəmə almaq hüququna malik olan insanlara. Bu ayın neçəsindən məsələn o ödənişlər həyata keçiriləcək. Artıq aprel ayının son günlərini yaşayırıq. May ayı başlayacaq 3-4 gün. Yəni ödəmələr sistemli olaraq həyata keçirilir. Bütün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidməti, yəni nazirliyin bütün bu işlə əlaqədar işçi tam gücləndirilmiş iş rejimində işləyirlər. Yəni ödəmənin həyata keçirməsi üçün ödəmə təyin olunub, əgər ona yəni SMS və digər qurumlara, yəni banklara əgər məlumat getdisə, ödəməni həmən gedib götürə bilərlər. Yəni burada heç bir məhdudiyyət yoxdur. Olduqsa, yəni bu təyinat aparılır. Yəni aprel ayında ödəməni alan may ayında heç hansı müraciət etməyə ehtiyac yoxdur. Mayanda, SMS yenidən burada, gələcək ona, yoxsa? Burada artıq banklarla və Azərpoçtla danışılıb, artıq onlar üçün kartlar sifariş verilir və həmin kartları vətəndaşlar gedib həmin banklardan və ya Azərpoçtdan götürüb, sadəcə kartı götürüb bankomatlardan həmin pulu çəkə biləcək. Nə vaxtdan götürə bilərlər həmin kartları? Yəni may ayından başlayacaqlar həmin kartları götürməyə. Aha, yəni yenidən SMS göndərilməyəcək, bildiriş göndərilməyəcək. Bildiriş göndərilməyəcək. Bəli, həmin vətəndaşlar gedib kartların həm əldə edə bilərlər. Aha, Cəmaləddin müəllim, 200 min insan əvvəl nəzərdə tutulmuşdu ki, bir dəfəlik ödəmə ödənilsin, amma prezident İlham Əliyevin tapşırığı ilə bu rəqəm 600 minə qədər artırıldı. Bu artım deyək ki də bu 600 min insan. Burada başqa bir istisna hallar varmı, yoxsa əvvəlki tək sadəcə olaraq işsizlikdən əziyyət çəkənlər insanlar? Bəli, əvvəlki tək sadəcə işsizlikdən əziyyət çəkənlər, qeyri-formal məşğulluqda məşğul olanlar, günəmuz işləyənlər və burada biz gördük ki, müraciətlərin sayı çoxdur. Cənab prezident tərəfindən qərar qəbul olundu. Cənab prezident tapşırığına əsasən həmin 200 min əhalinin 600 minə çatdırılması həyata keçirildi. Hal-hazırda da 400 minə yaxın yenə qeyd edilim verilib və 200 minin də emal prosesi artıq aparılır.
Aha, aprel may ayı və karantin müddəti Allah eləməsin uzadılsa, yəqin ki ona da baxılacaqdır. Bəli, bəli. Növbəti aylar üçün. Təbii ki. Təşəkkür edirik. Cəmal müəllim, çox sayda suallarımızı cavablandırdınız. Tamaşaçılarımızı narahat edirdi bu suallar və bizdən xahiş edirdilər ki, bu məsələlərə aydınlıq gətirilsin və düşünürəm ki, bugün ATV Aktualda biz bütün bu əhalini maraqlandıran qaranlıq qalan məqamlara tam şəkildə, izahlı şəkildə aydınlıq gətirdik. Buna görə minnətdarıq. Çox sağ olun, minnətdarım. Xatırladım ki, bugünkü qonağımız Dövlət Məşğulluq Xidmətinin rəis müavini Cəmaləddin Quliyev idi. Ölkəmizdə pandemiya ilə bağlı hazırki vəziyyətə baxsaq görərik ki, hadisələr müsbət dinamika üzrə gedir. Məhz bu amil bizə deməyə əsas verir ki, çox az qalıb, hər şey yoluna çox yaxın vaxtda düşəcək. Amma bu bizi arxayın salmamalıdır, ehtiyatı əldən vermək olmaz. Tövsiyələrə laqeyd yanaşmayaq, qaydalara əməl edək. Unutmayaq ki, koronavirus dünyanı dəyişib, çalışaq ki, virusdan dünyasını dəyişənlər olmasın. Evdə olun, salamat qalın.